müəllimimizin qanı idi, amma içi xolesterinlə doludur. Elə bayaq analiz göstərdim. Həmin müəllimin qanı idi bax. Xolesterinləri var, qan çox çirklidir. Şikayət nədir? Baş gicəllənməsi. Başqa? Baş gicəllənmə, ürək bulanma. Çox gərgindir. Boyun əzələləri, əzələsi daşdır, daş. Əl qurması deyil. Boyun əzələləri daşdır, daş. Bəli. Bunun özü, Elə qan dövranını pozur da, burdan fəqərə arteriyası keçir, beynə girir. Bəli. Bura daş olanda həqiqətən daşdır. Ya bir var elə belə söz xətrinə deyən, əl vurmaq olmur. Bax, burdan bax, baxın, görürsüz təsər. Limon qabığı kimi alınır. Bəli, baxın, görürsüz? Ət ələ gəlmir. Bəli, bunun ələ gəlmir, yapışdıra bilmirəm. Yumşaqlığı yoxdur, baxın. Baxın, limon qabığı yaranır. Bu göstərir ki, bunda turş mühit çoxdur bədəndə. Bəli. Turş mühit də çox olanda əzələdə spazm yaranır. Spazm yaranır, beynə oksigen çatmır, iynə hətta zorla deməli batır. Bəli. O qədər bərkdir ki, iynəni rahat salmaq olmur. Bəli, görsənir. Bəli. Bu özü elə baş ağrısı da verə bilir, baş gicəllənmə də verir. Yəni bu cür əzələ bərkliyi osteoxondrozdan 5 metr damarı sıxır.